İndi isə bugünkü referendumun, müraciət referendumunu hörmətli Əskər bəyin vasitəsilə dinləyəcək. Buyurun Əskər bəy. Salam hörmətli iştirakçılar, hörmətli soydaşlarımız. Hamınıza xoş gördük. Güney Azərbaycanda referendum keçirilməsi tələbi ilə Birləşmiş Millətlər Təşkilatının baş katibi cənab Ban Ki-moona Güney Azərbaycan siyasi qüvvələri tərəfindən müraciət. Hörmətli cənab baş katib Ban Ki-moon, 1813 və 1828-ci illərdə Qacar Şahlığı, Məmalik Məhrusə və Çar İmperiyası arasında imzalanan Gülüstan və Türkmənçay müqavilələri nəticəsində zorla ikiyə bölünmüş Azərbaycanın böyük bir hissəsi Güney Azərbaycan İran adlanan ölkənin işğalı altındadır və orada yaşayan 30 milyondan çox Azərbaycan türkü illərdir ki, Fars mərkəzli rejimlər tərəfindən assimilyasyon və sömürgəçi siyasətə məruz qalmaqdadır. 1925-ci ildə Qacar Şahlığının çevrilişi ilə hakimiyyətə gələn Vahid İran milləti şüarı altında farslaşdırma siyasətinin bünövrəsini qoyan Pəhləvi hakimiyyətinin baskısı ilə Güney Azərbaycanda yaşayan Azərbaycan türklərinin milli kimliyi danıldı, tarixi təhrif edildi, iqtisadiyyatı dağıldı, dili və kültürü yasaklandı. Fars şovnizminə əsaslanan ayrı-seçkilik siyasətinə qarşı mübarizə aparan Azərbaycan türkləri Şah rejiminin tətbiq etdiyi işgəncə və həbslərə baxmayaraq Güney Azərbaycanda 12 dekabr 1945-ci ildə Seyyid Cəfər Pişəvərinin başçılığı altında Azərbaycan Milli Hökumətini qurmağa nail oldular. Azərbaycan Milli Hökumətinin fəaliyyət göstərdiyi bir il ərzində Azərbaycanlıların bir çox demokratik fərdi və ictimai hüquqları ilə yanaşı ana dilində təhsil etmə hüququ da təmin edildi. Pəhləvi rejimi tərəfindən farslaşdırılmış Azərbaycanın qədim tarixi yer adları bərpa olundu. 1946-cı il yanvarın 28-də Güney Azərbaycan Milli Hökumətinin banisi Seyyid Cəfər Pişəvəri millətlərin öz müqəddəratını təyin etmə hüququna əsaslanaraq Azərbaycan Milli Hökumətinin Birləşmiş Millətlər Təşkilatı tərəfindən rəsmiyyətə tanınması məqsədi ilə Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasına müraciət etdi. Təəssüf ki, Birləşmiş Millətlər Təşkilatı Azərbaycan Milli Hökumətinin bu istəyini müzakirəyə çıxarmadan öncə Pəhləvi rejimi Güney Azərbaycan ərazisinə qoşun yürüdərək 10 minlərcə Azərbaycanlının ölümü ilə nəticələnən soyqırımı törətdi. Azərbaycan Milli Hökumətinin devirdi və Güney Azərbaycan ərazisini işğal etdi. Bununla kifayətlənməyən Pəhləvi sülaləsi iqtisadi, mədəni, elmi potansiyel və coğrafi mövqeyinə görə aparıcı rola malik olan Güney Azərbaycan hər tərəfli tənəzzülə uğratdı. Güney Azərbaycanda yaşayan Azərbaycan türklərinə qarşı aparılan bu ırqçı siyasət 1979-cu ildən hakimiyyətə gələn İslami rejim tərəfindən də farsçılıq əsasında davam etdirildi. İranın Xarici İşlər Naziri Əli Əkbər Salihinin Türkiyə rəsmi səfəri zamanı etiraf etdiyi kimi İranda əhalinin 40% Azərbaycan türkü olduğu halda bugün də orada Güney Azərbaycanın inzibati ərazi bölgüsünün dəyişdirilməsi sünni ekoloji problemlər yaratmaqla Azərbaycanlıların öz tarixi torpaqlarından məqsədli şəkildə köçürülməsi planları, o cümlədən Urmi gölünün qurudulması, milli kimliyin inkar siyasəti ilə Azərbaycan türklərinin assimilyasiyona məruz qalmalıdırlar. Assimilyasyon məruz qalmaları, ictimai-siyasi fəaliyyətlərə qarşı işgəncə və həbslər davam etdirilir. Hörmətli cənab Ban Ki-moon, Güney Azərbaycanda 30 milyondan çox Azərbaycan türkü
milli demokratik haqlar uğrunda milli azadlıq mübarizəsini davam etdirməkdədirlər. Güney Azərbaycan siyasi qüvvələri Birləşmiş Millətlər Təşkilatı Baş Məclisinin 16 dekabr 1966-cı il tarixli 2200 sayılı qətnaməsi ilə qəbul olunmuş iqtisadi, sosial və mədəni hüquqlar haqqında beynəlxalq pakta əsasən Birləşmiş Millətlər Təşkilatının nəzarəti ilə Güney Azərbaycanın tarixi ərazisində Azərbaycan türklərinin iştirakı ilə referendumun keçirilməsini tələb edir və bu məsələnin Birləşmiş Millətlər Təşkilatına üzv dövlətlərin gündəliyə çıxarılacağına ümid edirlər. İnanırıq ki, təcavüzə məruz qalmış 30 milyondan çox bir millətin milli, siyasi, mədəni hüquqlarının tanınması və bəşəriyyətin tərəqqisinə xidmət edəcək bir milli demokratik dövlətdə yaşamaq istəyi dünya dövlətləri tərəfindən dəstəklənəcək. Sayğılarımızla Azərbaycan Milli Demokratik Birliyi, Azərbaycan Milli Dirəniş Təşkilatı, Güney Azərbaycan Demokrat Partiyası, Güney Azərbaycan İstiqlal Partiyası, Güney Azərbaycan Liberal Demokrat Partiyası, Güney Azərbaycan Milli Azadlıq Cəbhəsi, Güney Azərbaycan Milli Oyanış Hərəkatı. Dekabr 2012, 21 Azəri 1391. Təşəkkür edirəm.